basanlar arsız arsız. Koy ağlası. Gər yaxsız olanda çırıldar təkər alimin ağzında da verməz şəkər bir qanmaz böründə paz olan yerdə Allah Allah hökmüm işləsəydi fələk hökmü tək mən insan ömrünü yüzə yazardım hər nə varsa öz aklımla düşünüb baxmazdım şeytana sözə yazardım ağartmazdım cavanların saçını Döndərməzdim yapalağın açını Qanana verərdim zərli qamçını Qanmazın ox deyə bizə yazardın Tərlanlar yurduna qoymazdım sarı Bərabər eylərdim dövləti varı Hörməti azaldan köynə paltarı Cündür libasları təzə yazardım Heç qoçun, aynəsi mi? Necə qardaşım, necəsi? Aynəsi mi? Sahibi axtaran gəmi kimiyəm Sahibi axtaran gəmi kimiyəm Zilidən səsin bəni kimiyəm Qınamayın məni dəni kimiyəm Qınamayın məni dəni kimiyəm